Quruda 27 gigavatlıq, 2020-ci ildə vətən müharibəsi zamanı azad edilmiş ərazilərdə 10 gigavatlıq külək və günəş enerjisi, həmçinin Xəzər dənizinin Azərbaycan sektorunda 157 gigavatlıq külək enerjisi imkanları mövcuddur. Bu barədə Birləşmiş Ərəb Əmirliklərinin paytaxtında keçirilən Əbu Dabi dayanıqlılıq həftəsinin rəsmi açılışında çıxışı zamanı Azərbaycan prezidenti İlham Əliyev deyib. Ümumilikdə 200 gigavata yaxın potensialın olduğunu söyləyən dövlət başçısı qeyd edib ki, Azərbaycana kifayət qədər ixrac marşrutları lazımdır. Həmin layihələr mərhələli şəkildə icra edilir. Prezident İlham Əliyev dünən Mastar şirkəti ilə Azərbaycan Dövlət Neft Şirkəti arasında 4 gigavatlıq külək və günəş enerjisinin istehsalına dair razılaşmanın imzalanmasının əhəmiyyətlərindən də söz açıb. Bu, hələ qısa müddətli bir layihədir. Orta müddətli layihələr nəticəsində güclər 10 gigavata qədər artırılacaq. Bu, tamamilə icra olunandır. Bununla bağlı yol xəritəmiz var. Yalnız həmin layihə nəticəsində Mastar ilə apardığımız əməkdaşlıq Azərbaycanı yaşıl enerjinin çox mühüm ixrac mənbəyinə çevirəcəkdir. Bütövlükdə Azərbaycanın beynəlxalq enerji şirkətləri ilə imzaladığı anlaşma, memorandumları və sazişlər bizə 22 gigavata qədər külək və günəş enerjisini istehsal etmək imkanını yaradacaq. Əlbəttə ki, bu məqsəd üçün artıq qeyd etdiyim kimi bizə ixrac marşrutları lazımdır. Elə ötən ay, dekabrın 17-sində Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya, Gürcüstanın Qaradəniz sahilindən Rumıniyanın Qaradəniz sahilinə qədər Qaradənizin dibi ilə elektrik kabelinin çəkilməsinə dair saziş imzaladılar. Bu saziş Avropa Komissiyası Prezidentinin şahidliyi ilə imzalanmışdır. Planımız Azərbaycandan 4 gigavatlıq yaşıl enerjini nəql etmək imkanını yaradacaq kabeli çəkməkdir. Lakin bu kifayət etməyə bilər. Burada söhbət artıq razılaşdırılmış həcmlər barədə gedir. Lakin planlarımız daha genişdir. Azərbaycanda investisiya mühiti çox müsbətdir. Biz neft və qaz sektoruna böyük sərmayələr cəlb etmişik. İndi isə hədəfimiz bərpa olunan enerjidir. Digər sözlə, planlarımız böyükdür və əminəm ki, işlərin öhdəsindən gələcəyik. Azərbaycan Prezidenti İlham Əliyevin Birləşmiş Ərəb Əmirliklərinə işgüzar səfəri başa çatıb.